etməliyəm də. Eləyirəm də mən. Elə nə qədər video disklər olar? Nə qədər? Bu korrupsiyanın rəisi nəyə oturub orada? Məmurlara işləyir. Kimlərə işləyir? Hansı ölkəyə işləyir? Bu bizi işləməlidir də. Biz sahibkarları müdafiə etməliyik. Ən azı haqqı müdafiə etməliyik. Kim tərəfindən saxtalaşdırılıb tut qoy içəri. Nədir nazirlər tuta bilirsən Məmməd Musayev nazirdən üstündür. Şizad Abdullayev nazirdən üstündür. Qardaş saxtalaşdırılıbdır. Hüquqi qiymət verir. Baş prokurorluq qarşısında etiraz edən Ramil Hüseynov sahibkarlıq ilə məşğul olmaq üçün ölkədə fəaliyyət göstərən 3 bankdan kredit götürür, lakin banklar onun biznes planını saxtalaşdırır. 2019-cu ildən bəri şikayət etmədiyi, döymədiyi qapı qalmadığını deyən şikayətçini birlikdə dinləyək. Mən Hüseynov Ramil, sahibkar. Deməli, 3 dənə bankirlər, cinayətkar bankirlər, Azərqaz Bankın sədri, Agrokreditin Şapka Mamet deyilən sədri Şapka Mamet və Şirzad Abdullayev İqtisadiyyat Nazirinin fondun rəhbəri keçmiş prezident kompleks yaradaraq Şirzad Abdullayev işdən çıxarılmış Şirzad Abdullayev mənim materiallarım korrupsiya idarəsində cinayət işi araşdırılmağı 295 vərəq cinayət işini araşdırılan 5-6 müstəntiq qanunsuz, ədalətsiz qərar çıxardı. Belə ki, mən prezidentə ayın 19-u burada baş prokurorun qarşısında baş prokurora etiraz elədim ona görə ki, baş prokuror Kamran müəllimin işçiləri general Eldar müəllim məni dəvət elədi Torun müəllimə içəri ki, səni korrupsiyanın rəisi qəbul edəcək. Sonra girdim içəri, içəri girəndən sonra dedi ki, rəis məni bunu qəbul edəcək. Sonra getdim, ortaya Kazım çıxdı. Kazım mənim işimi aparan şöbənin rəis müavini. Mənim şikayətimi Kamran müəllim korrupsiya idarəsiyə göndərsə də ayın 9-u, bugünkü gündə, dünənki gündə mənə cavab verilir ki, yuxarı prokurorluğa şikayət eləyə bilərdim. Demək olar ki, qısa bunlar qanunu pozmağın dərdindən, aldığı rüşvəti yeməyin dərdindən bunlar məni süründürməsiyle yol verir. Baxın, görün, ay hörmətli jurnalistlər. Görün, bunlar prezidenti, bu prokurorluq sistemi, prezidenti, ölkəni, qanunları, şəhid ailəsini necə bunlar saymamazlıq eləyirlər. Niyə? Baxın, mənim komta qərarımı oğurlatdırıblar. Korrupsiya idarəsi oğurlatdırıb. Niyə? Komta qərarımı ortaya çıxsa birbaşa sübutdur, hüquq verən sənəddir. İkinci, komta qərarının əldə edilməsinə görə baş prokurorluq sorğu yollayır. Ki, Ramil Hüseynov sahibkarın sizdən hesab kartı açılıbdır. Siz evlərinə, mülklərinə qiymət qoymuşsunuz 200 min. Siz Ramil Hüseynovun komta qərarı çıxartmışsınız. Mütəxəssis gəlib izah verib ki, mən bu işi çıxartmışam komtiyə. Deməli, burada qərar çıxıbdır. Ya imtina qərarı olmalıdır, ya müsbət qərarı. Bu komtanın qərarını ver, Korrupsiya İdarəsinin müstəntiqi Elxan Noruzov sorğu yollayıbdır. Elxan Noruzov sorğu yollayıb ki, korrupsiyanın komta qərarını ver, hansısa bir komta qərarını ver. Və protokol qeydiyyat kitabını ver. Və idarə heyətinin üzvlərinin şəxsiyyətlərini təqdim eləmiş. Bunun heç birinə sorğu almadan, cavab almadan rüşvətin əlamətləri ortaya çıxdığına görə, bankirlər olduğuna görə, bank sədrləri olduğuna görə hesab kartına yolladığı sorğuya cavab almadan cinayət işini rədd edir. Və yaxud mənim biznes layihələrimi bunlar saxtalaşdırıbdır. 3-cü, 9-cu, 15-ci səhifə. Abzaslar ayrı-ayrı şriflərlə silinibdir. Ay Kamran müəllim, hara baxırsınız? Ay korrupsiyanın rəisi, hara baxırsınız? Cənab prezident sizi təyin eləyəndə, siz öhdəlik götürəndə demişdiniz ki, mən belə şəhid ailəsinin haqqını tapdalayacağam, sahibkarın haqqını tapdalayacağam, qanunsuz qərar çıxardacağam nəyinsə sahibində. Yalan idi, nə rəis qəbul elədi, nə rəis mavini qəbul elədi. Məni babı Kazım müəllim qəbul elədi. Kazım müəllim də bütün materiallarla tanış oldu, qanunsuzluqları qoydum Kazım müəllimin qarşısına, dedim rəisə, dedi narahat olma, başlarını aşağı salır. Mən hansı sözləri izah eləyirəm, deyir ki, başlarını salıb aşağı, deyir qərarda izah olunubdur. Deyirəm, mənim komta qərarım, hanı, niyə uğratdımsınız? Sorğu yollamışsınız, sorğuya cavab alın da. Sorğuya cavab almadan niyə rədd edirsiniz? Başını salır aşağı. Deyirəm, biznes layihəm 3-cü, 9-cu, 15-ci səhifə saxtalaşdırılıbdır. Niyə müəyyən eləmirsən ki, bu Agrokredit eləyib, bunu Məmməd Musayev eləyib, yoxsa Şirzad Abdullayev eləyib? Başını salıb aşağı. Biz prokurorluq sisteminin idarə rəisinin mavini, məni əgər başını salıb aşağısa, onda bu prokurorluq bağlansın. Onda bu Respublika prokurorluğu işləməz. Mən onun qəbuluna getdim ki, mənim qanunsuz çıxartdığı qərarlara cavab versin. Mən ona demədim ki, başını salıb aşağı. Mən ona demədim ki, mənə bu cür məktub ver.
Yəni cinayət işi araşdırılır, amma mənim yazı pozub məsələlərim, haqqımı tələb eləməyim, prezidentə yazdıqlarım, Mehriban xanıma müraciət elədiklərim 2015-dir. Bu dərəcədə qanunsuzluq, bu dərəcədə haqsızlıq, bu dərəcədə ədalətsizlik respublikada yoxdur. Bəlkə də var, mən zəyibiyəm, amma mən prezidentə nə qədər müraciət eləməli olar? Nə qədər video disklərim ola bilər? Baxmır, bu baş prokuror hara baxır? Bu Kamran müəllimi qoyublar ki, mənim hüquqlarımı tapdalasın, korrupsiyanı müdafiə eləsin. Görün, bankirlərdən nə qədər vəsait umuflar ki bunlar. Bankirlərin qanunsuzluq əməllərinə qiymət vermirlər, hüquqi qiymət vermirlər, qardaş. Komite qərarını oğurlatmaq nə deməkdir? Yaxşı, sorğu yolluysan, sorğuya cavabı ala bilmirsənsə, deməli sənin dilin hardadır, sənin dilin qısadır onların yanında. Niyə? Çünki nəyisə almışsan. Sorğu, bankir sorğuya cavab vermir, deyir komite qərarı yoxdur. Yoxdur, protokol qeydiyyat kitabını ver. Mənim komite qərarım hansı orqanda saxtalaşdırılıb ona hüquqi qiymət ver. Nazirlər kabinetinin qərarını pozmusan, imza saxtadır açıq aydın, imzaya hüquqi qiymət verən yoxdur. İndi hörmətli jurnalistlər, siz görürsünüzmü, 3 dənə jurnalist məni çəkir canlı yayına. Bir dənə prokurorluq sistemində haqq, ədalət, prokuror yoxdur. Nə də polis yoxdur, hamısı da giriblər içəri. Bu nə deməkdir? Bu o deməkdir ki, dilləri qısadır. Kamran müəllimin tutduğu prokurorluq sisteminin dili mənim yanımda, şəxsən şəhid qardaşının yanında dilləri qısadır. Ona görə ki, nəsə alıblar, nəsə umurlar, qanunsuz qərar çıxadır. Qərarlara da mən sizə göstərmişəm, korrupsiya dərəcədə deyir ki, yuxarı prokurorluğa şikayət edirlər. Qardaşım, nə qədər eləmək olar? Fuad Ələsgürov, siz hara baxırsınız? Siz prezidentin köməkçisisiniz. Siz prezidentə çatdırmalısınız ki, şəhid qardaşının, sahibkarın hüquqların bir dəfə yox, 5 dəfə yox, 6-7 dəfə pozubdur. Bankirlər və ya korrupsiyanın rəisi və ya korrupsiyanın işçiləri, müstəntiqlər. Elə nə qədər video disklər olar? Nə qədər? Bu korrupsiyanın rəisi nəyə oturub orada? Məmurlara işləyir. Kimlərə işləyir? Hansı ölkəyə işləyir? Bu bizi işləməlidir də. Biz sahibkarları müdafiə eləməlidir. Ən azı haqqı müdafiə eləməlidir. Kim tərəfindən saxtalaşdırılıb tutqo içəri? Nədir, nazirləri tuta bilirsən, Məmməd Musayev nazirdən üstündür. Şizad Abdullayev nazirdən üstündür. Qardaş, saxtalaşdırılıbdır. Hüquqi qiymət ver. Cinayət təkibi yoxdur. Çıx jurnalistlərə müsahibə ver. Kim falan qanun pozuntuları falan kəsdir, eləyir. Əgər bunlar jurnalistlərə müsahibə verməkdən imtina eləyirlərsə, deməli bunların dilləri qısadır. Burada nə var ki, mənə başa düşmək? Müsahibə verməkdən bunlar yayınır, qaçır. Mənim video disklərim Kanal 24, Kanal 13, siz, Meydan TV vermişəm. Çıxsın biri sizə müsahibə versin ki, bəli, falan araşdırmalar olub. Verən yoxdur, qadın alım. Nə korrupsiyanın rəisi müsahibə verir xalqımıza, prezidentimizə, nə də bizə, nə də sizə. Yoxdur, qardaş, prokuror sistemində ədalət yoxdur. Qardaş, dünən məni qəbullədiniz, Sıraqi, nə edəniz? Yox, Allah andıq, deyə bu cavab almış. Məni qəbullədiniz, rəis qəbulləyəcək, rəis qəbulləyəcək. Qardaş, bu prokurorluqda haqq ədalət yoxdur, bunu prezidentə çatdırın. Bunu şəhər qardaşı Ramil Hüseynov deyir. Bilin, mənim başımdan bir tükə əlçiyə olsa, nə sigaret çəkirəm, nə araq içirəm, nə silahım var, nə bir şeyim var. Bilin ki, bax, Kamran Əliyev məni tuturub. Niyə? Korrupsiyanın zibilini bastırmaq üçün. Qeyd edək ki, baş prokurorluq Ramil Hüseynovu qəbul edib. Onu Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin rəisi müavini qəbul edəcəyini deyiblər və o Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin qəbul şöbəsinə yönləndirilib.